Engelsiz rubrikasını izlədik, hörmətli tamaşaçılar. Və dərhal bayaq danışdığımız mövzuya qayıdırıq ki, bugün dünyada beynəlxalq bələdçilər günüdür. Bələdçilər bugünü necə qeyd edirlər ümumiyyətlə? Yəni, onların günüdür. Niyə görə bugün var və necə oldu ki, bugün məsələsi olundu? Bu barədə söhbət edək və hansı işlər görülür bugün? Həm də pandemiya... gedir, bu barədə söhbət edəcək bizim qonağımız var. Və ən əsası nə gözəl ki, biz hər zaman mövzumuza uyğun mütəxəssisləri çağırırıq. Elə bugün də olduğu kimi bu mövzunun mütəxəssisini çağırmışıq. İstəyirik sizə onu təqdim eləyək. Demək, Azərbaycan Turizm Bələdçiləri Asosiasiyasının həm təsisçisi və Ümumdünya Turizm Bələdçiləri Asosiasiyaları Federasiyasının beynəlxalq təlimçisi Səkinə Əsgərova. Səkinə xanım, sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük sizi. Təşəkkür edirəm dəvətiniz üçün və təqdimdə bugünü xatırladığınız üçün. Təbrik edək sizi. Təbrik edirəm. Bəli, çünki mən də məhz turizm kariyerama, turizm bələdçisi olaraq başlamışam və düşünürəm ki, nə zamansa həyatın bu ritmindən bir müddət bezdikdən sonra yenə turizm bələdçisi kimi də davam edəcəm. Çünki turizm bələdçisi elə bir peşədir ki, sən hər zaman öz ölkən haqqında danışıb fəxr eləyə bilirsən. Elə bir platformam var. Məncə, istənilən öz ölkəsini sevən insan bu peşəyə yox deməz. Və ona görə də bugün Ümumdünya, siz qeyd elədiyiniz kimi, turizm bələdçilərinin günüdür. Və bu günün, siz dediniz, niyə bunu keçirdirlər? Çünki istənilən bir peşənin sahibləri hər zaman bir yerə gəlmək, bir yerdə ümumi qlobal problemləri həll eləmək, öz səslərini duydurmaq üçün hər zaman neynirlər, mütəşəkkil formada toplaşırlar. Və bu da məhz bələdçilərin toplaşdığı bir gündür. 1990-cı ildə WFTJ deyəcəm, yəni sizin dediyiniz federasiyanın adının abreviaturası, belə deyək. WFTJ 15 ölkə ilə bu günü qeyd eləməyə başlayır və hal-hazırda bu günü qeyd eləyən 80-dən çox ölkə var və bizim ölkəmizdə, Azərbaycanda tam hüquqlu üzv olduğu üçün Beynəlxalq Federasiyanın biz də bu günü keçirdirik. Azərbaycan Turizm Bələdçilər Asosiasiyasına birlikdə ümumiyyətlə hal-hazırda pandemiya olduğu səbəbindən bu onlayn şəkildə keçirilir. Müəyyən beynəlxalq hashtaglər açılır, müəyyən çağırışlar verilir. Çünki qeyd etdiyimiz kimi turizm bələdçiləri elə bir peşə sahibləridir ki, ölkənin bütün imici həmin insanın dilinin altında yatır. Və həmin insanlar istədikləri formada gələn turistlərə, yerli və xarici turistlərə istənilən sosial məsələyə diqqəti yönəldə bilir. Ona görə də məhz Azərbaycanımızda da çox gözəl qeyd elədiniz. Hal-hazırda işğaldan azad olunmuş ərazilərdə dirçəlmə prosesi çox sürətlə gedir, belə deyək. Və təbii ki, bu bütün prosesi də ətrafa çatdırmaq, elə öz yerli insanlarımıza çatdırmaq üçün turizm marşrutu, həmin marşrutu təşkil edən turizm nümayiş obyektlərinin pasportlaşdırılması və onu, belə deyək, interpretasiya edən şəxslərə, yəni turizm bələdçilərinə ehtiyac vardır. Və biz də bu il mövzumuz bundan ibarətdir. Çünki bildiyiniz kimi həmin baş verən proseslərdə biz sosial məsuliyyəti üzərimizə götürmüşük və məhz bu zəfərin təmin olunmasında böyük rolu olan və hal-hazırda müharibə iştirakçılarımızla birlikdə çalışırıq və görün nə gözəldir ki, onlar qanları, canları bahasına azad etdikləri torpaqları bugün yerli və xarici turistlərə göstərmə imkanı var. Nə gözəl ideyadır. Əslində, onlardan gözəl kim göstərə bilər ki? Məhz 44 günlük haqq savaşının içində olaraq bütün ora gələn insanlar da ondan xəbərdar edirlər. Əslində, çox gözəl ideyadır əslində. Əslində, bəli, çox gözəldir. Mənim sizin nə məlaldır, Səkinə xanım? Bu peşəyə, bu sənətə maraq sizdə haradan yaranıb? Neçə yaşınız var idi və niyə bu sənəti seçdiniz? Çünki bunun özünün gözəl tarixçəsi olur əslində. Bəli, amma gəlin belə danışaq, sizi bir az təşmirdə eləyəcəm, məyus edəcəyəm. Çünki səbəbi gözəldir, amma çox da belə yalandan artistik bir cavab olmayacaq. Sadəcə olaraq mənim 19 yaşım vardı və mən düşündüm ki, mən neyə bilərəm ki, xobbimlə məşğul olum, amma həm də çox yaxşı pul qazanım və həmin zaman Selcuk Olcayto adında biz ümumiyyətlə bildiyiniz kimi qardaş ölkə Türkiyənin təcrübəsindən turizm sahəsində və digər sahələrdə olduğu kimi çox yararlanırıq və o dedi ki, rəhbər peşəsi var türklərin dilində, bu rəhbər neyiniyir? Heç nə danışır, ən gözəl iş, ən sevdiyim iş, para qazanıyor.
Mən də oturdum, fikirləşdim ki, nə gözəl işdir. Həm danışacam, artıq mən heç kim deməyəcək. Nə qədər danışırsan sən? Hətta pul verəcək onun qarşılığında. Uşaqlarla danışmağı çox sevirsiniz. Çox sevirəm, həddindən artıq. Hə, nə qədər də danışıram. Yuxarı danışırsın. Onu yox, onu belə deyək də, problem yaranmasın deyə onu eləmirəm. Problem yaransa, bəlkə onu da eləyəm. Əslində, bələdçi üçün ən vacib olan bir xüsusiyyət var sizdə. Nə gözəl ki, siz bunu monetizasiyaya çevirmişsiniz. Çox önəm daşıyır. Oradan yola çıxaraq, xarici ekspertlərlə birinci Səlcuq bəydən dərs alaraq və bizim qocaman, bilirsiniz, inturist məktəbi var, qocaman turizm bələdçilərimizdən dərs alaraq artıq sevdiyim bir hobbini qazanc əldə elədiyim bir peşəyə çevirdim və turizm bələdçiliyi də bir məqamı da mən vurgulamaq istəyirəm. Siz hansı peşə ilə məşğul olursunuz olun, məsəl üçün siz dünyada böyük turizm bələdçilər asosiasiyasına geçsəz, orada keçmiş icra başçılarını, merləri və yaxud da insan həkim olub, indi pensiyaya çıxıb. Yəni, istənilən bir insan öz ölkəsi, öz əyaləti haqqında danışıb, pul qazana bilər. Səkinə xanım, bir şey maraqlıdır. Bax, siz danışırsınız, mən hiss edirəm ki, bizim qarşımızda işini sevən bir insandan dayanıb. Və mən əminim ki, sizə baxan bir çox gənclərimiz də belə ilhamlanırlar, fikirləşirlər. Mən də bu qız kimi olmaq istəyirəm. Siz deyərdiniz, bax, sıfırdan bir insan necə bələdçi olmalıdır və yaxşı bələdçi nə deməkdir? Ümumiyyətlə, bələdçi sözünün tərifini, belə deyək, gəlin Wikipedia yolu ilə gedək. Bələdçi o şəxsə deyilir ki, ziyarətçinin seçdiyi əcnəbi dildə həmin ərazinin mədəni və təbii irsini, həmin ərazinin ali səlahiyyətli orqanının verdiyi kağız əsasında, yəni burada turizm bələdçi vəsiqəsindən söhbət gedir, interpretasiya edən şəxsə deyilir. Yəni danışan, göstərən, ifadə edən məhz yox, məhz interpretasiya edən. Çünki hal-hazırda masanın üzərində olan, məsəl üçün, stəkana sizdə baxırsınız, məndə sizdə. Eyni obyekti görməyimizə rəğmən, öz dünya görüşümüzə uyğun olaraq fərqli interpretasiya eləyəcəyik. Ona görə də bələdçi məhz buradan yola çıxaraq fərqləndirilir. Brand bələdçilər var, qocaman bələdçilər var, gündəli rutin bələdçilər var, məhz interpretasiya metoduna görə. Və bəli, hal-hazırda mən hər zamanda tək turizm bələdçisi yox, peşəyə sahib olmağı bütün gəncləri dəvət edirəm. Çünki dünyada məşğulluğu yaradan əsas mexanizmlərdən biri peşə təhsilidir və peşə məşğuliyyətidir. Məsəl üçün, Almanya Federativ Respublikasını götürsək, onlar məhz peşənin üzərində özə dual learning deyilir, yəni edərək öyrənmək, onun üzərində işsizliklə çox ciddi mübarizə apara biliblər. Turizm bələdçiliyi də onlardan biridir. Yəni, boş vaxtlarında niyə desən artıq məvacib qazanmayasan? Yəni, bunun ən gözəl üsullarından biri də elə məhz bələdçi olmaqdır. Bələdçi olmaq üçün isə bu yeganə peşələrdən biridir ki, bu sırf texnikaya əsaslanmır. Məsəl üçün, digər peşələrdə... Bəli, sırf texnikaya əsaslanmır. Burada biraz da özündən mənəvi paylar qoymalısan. Bu mənəvi paylar sənin bədən dilindir, sənin ifadə üsulundur, mimika və jestikulyasiyalardan istifadədir və əlbəttə ki, ürəyində olan o sevgidir. Çünki sən əgər, mən yenə deyirəm, burada pul faktorunu mən dammıram, gənclərimizə də hər zaman deyirəm ki, pul var da orada. Mütləq. Həm pul var, həm də investisiya var. Yəni, sən oradan, məsəl üçün, mən 34 ölkə gəzmişəm indiyə qədər. Oradan gəzmək, belə deyək də, səbəbinin əsası, maliyyə zəminin əsasını mənim bələdçiliklə əldə elədiyim məvaciblər oldu. Ona görə də, belə deyək, məhz özə turizmçi elə bir sənətdir ki, gəzməyən insan turizmçi biraz çətin məsələdir. Yəni, bir var kitabdan oxursan, çox gəzən, çox oxuyan məsələsi kimi və sən məhz gedib o həmin ölkələrin təcrübələrlə tanış olmalısan. Bir növə özüm turist olmalısan, səni kimsə bələd eləməlidir xarici ölkələrdə. Siz də onlara nələrsə götürürsünüz də, yox, hər bir bələdçinin özəlliyi var. Mütləq, biz hansı ölkələrə, məsələn, mən öz adıma deyirəm, hansı ölkələrə gediriksə, onların avtobus turlarından başlamış, adi, məsələn, həmişə broşur yığıram özümə, məlumat kitabçaları ki, onlar görən necə idi. Çünki, bilməmə, eybi... Hansı dəngidən darıxmır ki, o, yəni? Yəni, səhər durdu, iş... Yəni, siz artıq iş məqsədindən baxırsınız. Sizdə bu cürdür, yəni artıq belə qurulub sizdən asıl deyil. Elə məhz iş məqsədindən də baxdığım üçün həmin getdiyim ərazini
bir-bir araşdırıram. Yəni, hər kvadrat metrindən nə var? Daşının nöqtəsinə qədər. Daşının nöqtəsinə qədər, çünki işin arxasında bir, belə deyək də, mənim maddi marağım da var ki, bunu tədviq eləyərəm, yeni turlar yaradaram və yeni turist auditoriyası əldə eləyərəm. Və məhz bələdçi olmaq üçün də bizim, belə deyək, Azərbaycan Turizm Bürosu turizm bələdçilərinin sertifikatlaşma orqanını dekabr ayında yaratdı. Bəli. Və biz Milli Akreditasiya Mərkəzindən turizm bələdçilərinin sertifikatlaşdırılması attestasiya vərəqəsini əldə elədik. Yəni, ölkə üzərindən ilk dəfə olaraq Azərbaycanda həm beynəlxalq, həm də yerli standartlara əsaslanan bir turizm bələdçisi təhsili və sertifikasiyasına başlayırıq. Və bu zaman insanlar müraciət, belə deyək də, namizədlər müraciət eləyə bilər. Azərbaycan Turizm Bürosu və Azərbaycan Turizm Bələdçilər Asosiasiyasına, yəni bizi sosial şəbəkədə tapmaq çox asandır. Oradan irəli gələrək biz sifariş forması yaradırıq və həmin insanın hər kəs təlimə mütləq gələcək, hər kəs kursa gələcək deyə bir şey yoxdur. Çünki insanlarımız var ki, tam hazırdırlar. Onlar sadəcə olaraq qiymətlənmə komissiyasından belə deyək, keçib turizm bələdçi vəsiləsi almalıdırlar. Çünki insanlarda bəzən yanlış belə deyək, informasiya əmələ gəlir ki, pul yığılır, mən nəyə görə buna pul ödəməliyəm, tamamilə razıyam sizlə, insan bildiyi bir şeyə nəyə görə, siz artıq bilirsiniz. Hətta siz elə insanlar var ki, gəlib bizə təlim keçə bilərlər, niyə də yox, yəni bilik həmişə paylaşanda çoxalır. Həmin insanları isə biz dəvət edirik milli akreditasiya sistemində sertifikasiyadan keçməyə. Çünki sual verə bilərsiniz ki, bildiyiniz kimi turizm qanunu da artıq Cənab Prezident tərəfindən yəni, həm də imzalandı, orada da qeyd olunur. Turizm bələdçi vəsiqəsi alacaq şəxslərin üstünlükləri. Aha. Yəni siz bir bələdçi kimi, bu peşənin sahibi kimi, belə deyək də, daimi olaraq burada özünüzü görən bir insan kimi artıq öz məşğulluğunuzu tutacaqsınız. Yox, deyirsiniz ki, bugün məsələn bu ayaqqabıdan xoşum gəlir, bunu almaq üçün bir 3 dəfə tura çıxdım, bu qədər bəsimdir, təbii ki, biz o adamlarla danışmırıq. Səkinə xan, mən bizimlə maraqlıdır. Bax, siz dediniz ki, hər kəs iştirak edə bilər, hətta hər kəs qoşula bilər. Bəs yaxşı, həmin bələdçilərə nəzarət varmı? Çünki ola bilər ki, hansısa bir bələdçi, ola bilər ki, bilmir, hansısa bir tarixi faktı bilmir və səhv məlumatı ötürə bilər gələn turistə. Bu da təbii ki, yol verilməzdir. Bəs nəzarət necə olacaq? Belə deyək, ümumiyyətlə, turizm sahəsində peşələrdə tək bələdçilik yox, istər turizm agentləri olsun, otellər olsun. Burada müəyyən qədər özünə nəzarət var. Lakin belə deyək də, Azərbaycan Turizm Bürosunun hal-hazırda həyata keçirdiyi otellərin istiqamətində ulduz klassifikasiyasıdır. Bələdçilər istiqamətində məhz dediyim sertifikasiyadır. İmperativ deyil də, dispozitiv nəzarəti özündə rəhbər tutur. Çünki məhz siz dediyiniz tipdən bələdçiləri bazar, kobud dildə desək, bazar özü-özünə tənzimləyir. Yəni o insanların hər zaman turisti mən müştəri adlandıracam. Müştəri qəbul eləmək dayanıqlığı sual altına düşür. İstərsəməz o adamın elədiyi yanlış həmin sənayədə çox işıq sürətinə yayılır və həmin insanın peşəkarlığı sual altına düşür və ən gözəli nədir turizm bələdçiliyi sənayesində həmkarların özü öz həmkarlarını belə deyək, düzgün istiqamətə dəvət edir. Bəli. Və ona görə də həmin insan, çünki yenə deyirəm, bir var imperativ olur, yəni siz gedirsiniz müəyyən cərimə olur ki, sən filan faktı yanlış çatdırmısan. Dünyada bu təcrübə elə də uğurlu olmadığından Azərbaycan da bir ölkə olaraq, bir destinasiya olaraq bu təcrübəni rəhbər tutmadı. Dispozitiv, yəni məsləhət, məşvərət xarakterli nəzarət var əlbəttə ki, məsələ asosiasiya üzvlük, oradan gələn üstünlüklər, sizin məşhur insanlarla webinarlara, görüşlərə çağrılmanız, çünki bu müəyyən qədər sənə üzvlüyün verdiyi üstünlüklərdir. Və yaxud da beynəlxalq təlimlərdə ödənişsiz iştirak, bildiyiniz kimi beynəlxalq təlimlər çox bahalıdır, oralarda həmin təlimlərdə iştirak. Və istər istəməz bazar öz-özünü tənzimləyir və insanın özündə bir şəxsi məsuliyyət olur ki, mən bu işlərə yol açmamaq, belə deyək də, adımı batırmamaq üçün, bəli, yəni öz üzərində işləyim və hətta olub ki, onu eləyən insanlar bizə yaxınlaşıb deyək ki, belə bir məsələ var, mən necə edib bunun altından qalxa bilərəm, məsələn, filan şəlalənin qarşısında. Birlik olmaq ən yaxşıdır. Dərin təşəkkürlər bu sualı cavablarınıza görə. Buyur, Dəniz. Bəli, Səkinə xanım, bax, bizim bu mövzumuz, bayaq da az əvvəldə danışdığımız kimi, odur ki, nitkimizdə hansı xarici sözlərdən qurtula bilmişsiniz? Biz istəyərdik, bax, bu sualı sizə də ünvanlayaq. Var mı elə sözlər və hansılardır?
Əlbəttə var. Mən onlara parazitlər deyirəm. Yəni tur zamanı da təəssüf ki, bildiyiniz kimi istənilən hətta Azərbaycan dilində belə tur aparırsansa, insan istəyir həmin dildə səlis və beynindən impuls birbaşa gəlir. Yəni sən bir dildə düşünüb, o birisi dilə tərcümə eləmirsən, həmin dildə hiss eləyirsən məsələni. Hansı sözlərdir konkret olaraq məsələn? Əlbəttə ki, yenə deyirəm, siz bu sualı mənə 5 il öncə versəydiniz daha çox olardı. O siyahı daha çox idi. Amma həqiqətən aparılan bütün bu ideoloji proseslərin fonunda deyə bilərəm ki, bəyək siz dediniz, fisio sözü. Fisio sözü. Bəli, bəli. Ən çox istifadə olun. Fisio. Bəli, fisio. Dəli bilirsinizdən, minnətdarıq sizə, örmətli Səkinə xanım Əsgərovə, Azərbaycan Turizm Bələdçiləri Assosiasiyasının həm təsisçisi və Ümumi Dünya Turizm Bələdçiləri Assosiasiyasının federatasının beynəlxalq təlimçisi. Maşallah, adınız uzun. Titul qeydə. Biz davam edirik, tamaşaçılar.